Dostlar, el tamamını laf verin. Üst bir alak. Salam, geceniz xeyir olsun, əziz və dəyərli izləyicilər. Bugünə olan ikinci videomuzun çəkilişinə başlamışıq. Çəkilişimiz ilk olaraq bizim həyətimizdədir. Ustalarımız nahar edir. Bugünlərin bildiyiniz kimi dəyərli izləyicilər, həyətimizdə qurbanlı heyvan kəsildi. Cavid balamızın adından Masallı rayon sakini. Bugün məhz qurbanlı heyvanımızdan biz də ustalarımız üçün nahar hazırlamışıq. Ustalar sizlərə nuş olsun. Allah təbii, Allah təbii. Qəbul etsin və milli mətbəximizdən ən sevimli yeməyi olan haşlama yeməyi hazırlamışıq. Yəni bunu əzizanalarımız daha çox xoşlayırlar. Yəni pişməsini həm də elə yeyilməsi də çox gözəldir. Bu günlərim ustalarımız inşallah ağız dadıyla yeyərlər. Bugün yeməyimiz ona görə dadlı olacaq. Daha da dadlı olacaq ki, bugün bu yeməyimiz ən gözəl qurban ətindən hazırlanıbdır. Ustalar, sizə nuş olsun, şirin ağızla. Və dəyərli izləyicilər, ustalarımız naharını edib öz işlərini görəcək. Biz isə Şəhriyar qardaşımdan öz işimizi görəcək. Yəni, bugünlərim 15 aliyə, bildiyiniz kimi Şəmkir rayon sakini Emin qardaşımız bizim hesabımıza vəsait göndərib ki, 15 ailə üçün ərzaq yardımı edərsiniz. İnşallah bugün biz videomuzu sona qədər izləsəniz, özünüz də görüb şahid olacaqsınız ki, biz kimlərə ərzaq yardımı etdik. Və hər bir izləyicidən xahiş edirəm, çəkilişimizi bəyənin və videolarımızı paylaşın. Xoş olsun. Keşkisən də mən qarşına gəlir. Görən. Ayva, tam burdan mən bunu yığıram. Baba, təzə işləyəm burada qadan alıb. Bəli. Kim olsan? Sən. Hansısa? Təzə məndə burada. Hə, qadan alıb. Yaxşı yersən də. Axırıdır qaqa. Ya bir də bir dənə yağ qaldı axı. Hay uşaqlar, bir dənə yağ qalıb burada. Gör hansı paketdə yağ var. Onda var. Paketin hansında da yağ yox. Buraya. Bir yağ bir də bu at. Artıq olmaz şəhər. Hansısı içində yox. Say dəqiq. Say dəqiq. Daha hansı nəsə qoyulmuşdur. Bax bunda belə qaldı səhv var birinə rastdan gördüm. Qardaş bir belə verə gəlsin maşına, içinə baxa baxa verə. Düz deyə də düz. Belə bax. Belə bax gör. Hə, o hazırdır, onu gət baqaja maşına. Hə, duru yağ yox. Gət baxa baxa duru yağ yox. Malatada duru yağ. Bəyin bir də. Bir də sən də malat. Cəhbədən var, onda var. Onları götürün gəl. Hansında varsa gətirin promoy maşına. Ara, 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 batacım.
Sen şu şuramdan kutlaşın ederim ki bura. Yoktun. Yoktu. Bak, bak bir tane de bak. Öyle bir var ya, söyle onu. Sehf etmelerimize gördüm. Söyle şöyle. Var, yok, yok. Var, yok, yok, yok. Yok, yok, yok. Ha, düz, düz, düz. Ben bunu gördüm herhalde. Güzel. He, Allah. Yığın maşına uşaklar. Rafi. Bagaj açık kalsa da olar. Bir tane pezor getireyim. Bu maşını. Ha başına dönüm o dugadan al. Aşağıdan dur biz bir. Ne olur adam yürü. Al abi lan buradan derim sen. Şöyle roset kanı mehter eliye. Orada böyle seyrediyor. Ha. Onu da yesinler. Ha hazır am onu da yesinler. Buradan kabağa kalktı bu. Şöyle sorpanın kabağı bu. Bəri ayaq altıya da qoya bilərsən. Yerə dara qoy da arxaya ayaq altıya qoy. Sən otura bilərsən qabaqda. Yox. Yığ da qaqa, onu da üstündən yığ, boş ver. Yığ da qaqa. Qulpu cırılmaz ki. Cırılsa dəyişir. Valla, düğün də hansındansa qoyun çıxalır. Bu mal niyə, belələdi. Onu qoyun orada baxın. Bunu çevir şey. Büyü var bunlarda. Koy dursun orada. Koy maşını orada verinde bakacağız. Bunu bırak koymayalım. Maşına koy şey. Hala yazalım. Bunu bırak koymamalıyız. Bunları tek şurada alın. Tamam. Tamam. Bu köyün uşaqlar harda dürüşdü? Qaqa onu gəl bir dənə bagaj özün yığ qadan alın. Bu qardaş onu səmin bilmədi. Qaqa bir zəfər oturacaq. Hala bunları yığırın. Aynen bu bərdən yığ saxla. Götürdü o bir tane numilandı. Şöyle sorpanı yer ve yer elədin. Evet, yok. Bu bagajı tezden taraflamak lazım. Yok, şöyle bagajı... Aşkak görürsün. Yakışı da aşkak, Rafi. Yo. Qaqa, niyə sən onu heylə naval yığdın sən? Ora yığdın. Qaqa, aşacaq o. Favorosuz az kəsəndə aşacaq. Aşmaq. Rafiq qardaşa bir dənə balaca yer olur. Onu yendirəsən aşağı qadına. Hə. Ev yox, Rafiq sən gəl otur, orada oturandan sonra yendi. Aşağı yox. Oturanda da gəlmək gəlməz bəri. Bəli, heç nə deyil. Gəl əylə Rafiq. Əsas sənsən, nə qadan? Səni qoyub gedərik. Evimiz yıxılar. Bax da. Qadan alım. Ay Rafiq. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, ilk yardımımızı Xocalı sakini, adınız nədir bax, bibi? İsmailov Aygün. Aygün bibi üçün verəcək, bibi. Bizim xeyirxalq qardaşımız daimə bizim xeyriyyəçilərə yüksək məbləğlərdə yardım göndərən Şəmkir rayon sakini Emin qardaşımızın yardımıdır. 32 manat dəyərində ərzaq və ət məhsuludur. Allah köməyinizdə olsun. Allah razı olsun sizdə. Çox sağ olun, şirin ağızına. Çox sağ olun. Buyurun. Dəyərli izləyicilər, biz Kötəri kəndindəyik. Elnarə, Şahanə, Nuranə, Pərvanə bacının yanındayıq. Bu günlərim qeyd etdiyim bacılar üçün Emin qardaşın yardımı gətirmişik. Salam, necəsiniz? Sağ olun. Sağ olun, var olun. Sizə qurban əti gətirə bilmədik. Ona görə gətirə bilmədik ki, yəni hava həddindən artıq istidir. Biz oradan bura gələnə qədər ətimiz xarab ola bilər. O nöqtəyə nəzərdən gətmədik. Həm də nəzərə aldıq ki, bugün sizə ərzaq yardımı gətirəcəyik. Çox sağ olun. Çox sağ olun. Şirin ağzına. Sağ olun. Deməli, Şahanə bacı sizə 500 rubl. Habil qardaşımız evinizin dam örtüyünün materialının alınması üçün vəsait göndərdi. Qardaş qeyd etdi ki, sizdə məndən bərəkət Allahdan. Allah razı olsun. Allah qazanır. Allah qapsınır. Sağ olun. Şirin ağzına.
Ayrı vəziyyətiniz necədir? Allah minnə vəzim versin. Allah razı olsun. Sağ olun. Sana dolandı. Bəli, bəli. Allah qapısını açsın, qardaş. Allah razı olsun. Sözünüz orada əli bol bağlı, imkansız ailələrə kömək tədarük edirsiniz. Allah razı olsun. Çox sağ ol, Allah razı olsun. Elnara bacı, sizə də dünənki çıxışınıza izləyicilərimizin o qədər xoş sözlər yazıb ki, onu ancaq özünüz oxuyub. Allah canlarını sağ eləsin, Allah onlardan razı olsun. Hər birinə ayrı-ayrı öz təşəkkürümü çatdırıram, Allah ömürlərim uzun eləsin. Çox sağ olun, var olun, şirir ağılına. Allah köməklər olsun. Həqiqətən ehtiyacımız var idi. Allah razı olsun. Bir də Elşan qardaş, olar sizə bir kəlmə mən bir söz deyim. Buyurun, buyurun. Bax, o məhlənin tan yarısından mən kəsib Nuraniyə halal edirəm tikin. Heç sənin qeyrətinə qurban olum. Mən özüm də çox evsiz qalmışam. Mən də evsiz qalmışam, uşaqla onun yedəyində qalmışam, onun daxmasında qalmışam. İstəmirəm bu uşaq da ortaqda qalsın. Allah ürəyinə verir. Vallah gəlsin, hünərəsi qazılsın, dəmirlənsin, tikilsin. Ürəklə deyirəm. Vallahi nə olacaqdı? Dünya malı dünyada qalır. Özümlə heç nə aparmayacağam. 2 metr ağla gedəcəm. Tiksin. Vallahi gedəndə nə aparacaq? Ancaq yaxşılıq. Ona görə atan ananın icazə verir. Mənim atam anam ona qaçacaq adiyyəti yoxdur. O məhlə mənimdir. Böyüyümdür, düzdür, hörmətim var. Mən də vaxtında çarəsiz qalmışam. Onun püşkəyində olmuşam. Heç kəs qarışa bilməz. Yəni atan anan icazə versə biz də biz də izləyicilərimizlə müzakirə eləyərik. Əgər hər iki tərəfdə müsbət rəy gələrsə biz canla başlar onu eləməyə hazırıq. Çarəsizlərəm onun üç evladı var. Ortaqda qalıbdı. Elə balaları var. 3 dənə qızdı. Qız balaları var. Hər birimizin elə uşaqlarımıza görə bir-birimizi başa düşməliyik. Kim ki püskün görürsə o adamı başa düşür. Püskün çəkən adamı başa düşür. Balacadır, düzdür görürsünüz. Gənə. Həm də gözəlliyi onda olar ki, daha da yaxın olar. Dördümüzdə bir olaq. Yaxın olar inşallah. İnşallah. Yəqin ki, əsas bizim izləyicilərimizdir. Yəni onlar vəsait göndərənlər, əgər qərar versələr, müsbət qərar versə, siz də fikirləşin. Yəni bunu qəfildən deyirsiniz, amma fikirləşin. Əgər heç bir problem olmazsa sizin üçün. Mənim üçün problem yoxdur. Gəlsin, tiksin. İnşallah. Bələdiyyədən də icazə alarsınız. Bələdiyyə, əsas bələdiyyədir. İcazə verərsə, biz dişərik. Mən danışaram bələdiyyə ilə sabah qazadlar. Danışın, əgər icazə verirsə, problem yoxdur. Bələdiyyə icazə versə, mən canla başla veririm. Çünki o üç dənə uşaq, istəmirəm o üç dənə uşaq ortaqda qalsın. Ən azından da qız uşağıdır. Allah razı olsun. Onu əziyyət çəkənlər bilər, qardaş, hamımız əziyyət çəkmişik, hamımız zulüm çəkmişik. Allah razı olsun, Allah hər birinizdən razı olsun. Sağ olun, sizdən. Oldu, hava istəyirdi, istəmirəm çox vaxtınızı alar, həm də torpalarımız. Allah köməyə olsun. Onlara, soyucu var səndə? Yox, mən soyucum yoxdur. İnşallah ev tikiləndən sonra. İnşallah, ən birinci mənim evimdir, qonşulara yenə qoyuram. Əsas evim. Deyər 100-ə dözər, 101-ə də dözər. Yəni, bax, desələr ki, bax, biri pul göndərsək, elinarıyə soyucular yenə qəbul eləməyəcək. Əsas evdir. 100-ə dözər, 101-ə də dözər. Əsas evdir. 5 ildir soyucudur, televizorda mən görmürəm. İnşallah yenəmizdir. İnşallah, Allaha qurban olum, Allahın özü bilən məsləhətdir. Nə tər məsləhətdir olsun. Əsas evdir, evin düzəsi köməkliyə eləsinlər hamısı. Allah kömək eləyəndə canı sağ eləsin, elə bilməyənim bir Allah bütün xəstələrə şəfa versin, içində sadiq balı olmaqla. Allahdan bir arzum var ki, gecə gününüz dua edirəm. O sadiq balı Allah kömək olsun. Ona baxanda mənim ürəyim ağrıyır. Allah ürəyini verir. Allah ona kömək olsun. Çox sağ olun. Allah bərzaq yollayanda canı sağ olun. Emin qardaşımız, elə dünən burada özünüz də oldunuz, eşitdiniz də. Allah kömək olsun, cibi dolu olsun. Sağ olun. Allah minqətə vəzir olsun. Çox sağ olun. Oldu, sağ olun bacılar. Allah sizdən razı olsun. Sağ olun. Ənə, salam, nətərsən? Nətəsən qadan alım. Hava nə yox, aynənə. Nənə, sizə 32 manatlıq ərzaq yardımı gətmişik. Vəsaitin Rusiyadan Şəmkir rayon sakini Emin qardaş göndərdi. Allah köməyində olsun. Çox sağ ol, çox var ol. Adın nə? Adım Elşəndir, nənə. Elşən, qadan alım. Qada görməyəsən. Yaxşı ki, səni gördük. Sağ canım qurban. Sənin qadan alım. Mən sənin qadan alım. Çox sağ ol, yox, yox demək elə. Onu yollayanın Allah ömrün uzun eləsin, balasını saxlasın. Bugünkü gündə ki, o məni yoxlayıb, onu Allah dünya durduqdan durdur, siz də içində olmaq şərt edin. Amin, aynən, amin. Allah köməyinizdə dursun, qadanınızda. Qadan. Çox sağ olun, çox var olun, gələ var olun. Sağ ol, nənəm, sağ ol. Allah onun ömrün uzun eləsin, hər kəs isə, hər də Allah'a ərazim versin. Amin, ya Rəbbim. Başımıza durun, sağ olun. Sağ ol, nənə. Adın nə oldu nənə sənə?
Hinayə. Hinayə nənə. Sizin adınızı kitabımıza yazmışıq. Pandemiya dövründə də bir dəfə sizə yardım getdik. Bilmirəm, nəsə gəlmişik bu qapıya. Sonra elə biz sizi, siz bizə müraciət etdiniz, dedi imkan olsa gələcək. Elə bir qarantinin son vaxtları müraciət etdiniz, ona görə çatdıra bilmədik. Onu yollayanın da ömrü uzun olsun, dünya durduqsan durdursun. Amin. Çünki məni bu yaşımda yoxlayıb, Allah onun ömrü uzun eləsin. Amin. Sağ ol, inşallah. Sağ ol, aynen. Sağ ol. Şirin ağızını. Aparaq evə qoyaq, yoxsa götürə biləsin özün. Uşaq gəlsin, dövrə gəlsin. Rafiq qadan alaram. Götürə bilməyəcəm, olsun dedi. Bu deyək, nənə, bu deyək. Əvim sormasın, əvim Qadda cümle. Allah var eləsin, nənə. Hə, sağ olun. Sağ olun. Allah, sizin kimi canları əhsi yerəməsin ki, bizi yoxlasın, ne olar? Allah razı olsun. Allaha da xoş gedər. Çox İnşallah. Sağ olun, başınıza deyin. Sağ olun, nənə, çox sağ olun. Çox şad oldum bugün gəldim, sizi gördüm. Sağ olun. Allah əvəzim versin. Amin. Bir gün xalq ölüyəm sizi əhsi yerəməsin, siz ki məni yoxladınız mümkün de. Allah nə tən etmişəm, sizdə Allah saxlasın. Çox sağ olun. Nə? Başınıza deyin. Sağ olun, təşəkkür edirəm. Hə, sağ olun. Necəsən? Nə var, nə yox? Sağ ol, qadınam, sağ ol. Həcət sağ ol. Sağ ol. Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Gözə görməz. Allah gətirənlərində göndərənlərin canı sağ eləsin. Çox sağ ol. Şəmkir rayon sakini Emin qardaşımızın vəsaiti ilə almışıq. 32 manat dəyərində ərzaq məhsulları. Sağ olsun. Göndərənlər də sağ olsun. Gətirənlər də sağ olsun. Allah əvəzin versin bala. Amin, inşallah. Salam dedi, birini ver şəhliyə, birini bibiyə ver. Bibi, içərisində çolpa var. Xahiş edirəm onu soy düzəyə yerləşdirəsiniz. Bax, bu düyümün də yox idi. Hə, düyünü tapdınız kimdədir? Aşağıda axı var düyü şəhliyə. O, iki cür düyü. Hə, biri uzun, biri yumuru. Əla, əla. Hə, götür gəl. Birini gətindən əmin pirəkənlə qoyaq. Birini, digər birini. Bibi, salam. Necəsin, nə var, nə? Sizə yardım gətmişik, bir dəfə də sizə 100 manat yardım eləmişdik biz, həm ərzaq, həm yardım. Yadınızdadırsa qeyd etmişdik ki, Şəmkir rayon sakini Emin qardaşın yardımıdır. Bugün də qardaşın yardımı var, biz qərara gəldik ki, bugün sizə də bu yardımdan gətirək, çatdıraq. Allah sizə də şəfa versin inşallah. Ma demişdiniz, siz gətirəsəbi gətirmişəm. Siz demişdiniz, hansınız demişdiniz? Biz keçin dəfəri istəyibdən pulunu ödədik. 100 manat Emin qardaş göndərmişdi Şəmkir rayon sakini. Dediniz axı resept gətirin, ona görə kömür yeriyəm, mən gətirmişəm resept ama... Yazılıb, nə qədər yazılıb? Hələ, götürün gəlin pləkənə. Hə. Məbləği yazıb bura nə qədərdir? Bura məbləh yazılmıyor, biz bilmirik ya bura nə qədər vəsait. Məbləği öyrənib bizlə əlaqə saxlayarsınız, köməkli eləyərik. Nədən bilirsiniz? Aptekə aparsan, aptekdə versən hesablayış deyilir. Aptekləyən birbirini hesablayın, nə qədər edirsə vəsaiti. Bizlə əlaqə saxlayın, köməkli eləyərik. Əlaqə nömrəmiz var da sizdə, səhv etmərəmsə. Bacınız da var da, siz bacınızla yaşamırsınız. Baxın, keçin dəfə sizə yardım verəndə başqa bir adam da var idi. Hə, bacım da var. Gələndə bizlə əlaqə saxlayaq, denən Elşən gəlmişdi. Yə, ben resepi sizə yoxlatdırım görəm. Özünüz yoxladın, hesabladın, nə qədər vəsait idi bizə deyin. Bərdiyə də var, burada var, kəndin başında var. Şirvanlıda var aptek. 75 bəzədə tapa bilmərim, dərmanım. Yoxsa var, almaq olmur, gücüm çatmır, heç çoxdur. Gülüm sən nə qədər? Bizdə itə bilərdi, ona görə sistemli yaparaq. İnşallah bacı gələndə deyərsən biz nə əlaqə saxlayaq. Oldu bir. Nələri var səndə?
Nömrəsi yoxdur. Var, bizim nömrə var sizdə. Yox, yoxdur. Axı, zəng eləmisiniz bizə? Mən eləmişim, qadaqam, mən eləmişim. Yox, öyle değil. Bir, bir, kesi vəziyyətdən, hesabladarsınız, nə qədər vəsait eləyirsə. Biz nə əlaqası, gücümü çatarsa yardım edərik. Allah canınızı sağ eləsin, bana. Çox sağ ol. Bu bizi qədər çaldığınıza görə, Allah canınızı sağ eləsin. Sağ ol, bebe, şirin ağızdan. Sağ olun, qadaqam, sağ olun. Əziyyət çəkmişsiniz, sağ olun. Dəyərli izləyicilər, növbəti iki yardımımızı, birin Günel balamıza, birin isə Günel balamızın BBC gedir də. Hə. Axşamınız xeyir. Necəsiz, nə var, nə yox? Nə, nə tərsən, nə var, nə yox? Sağ olun. Siz nə tərsiniz, vəziyyətiniz? Allah razı olsun. Sizə deməli Şəmkir rayon sakini, bizim xeyriyyə işlərə dəfələrlə yardımlar göndərən Emin qardaşın yardımını gətirmişik. Biri Günel balamızındır, biri isə bax bu evdə yaşayan. Sizin nəyinizdir? Qızımdır. Kızınız ha, çok güzel. Sağ olsun Emin kardeşe, çok teşekkür bildiririm. Allah cibin dolu eylesin, kazancım bol eylesin. Bütün Moskva şehrinde yaşayanlara, Bakıda, Mincəçür, Gəncə, Şəmkir, Masallı, hamısına hoş geldin deyirəm. Sağ olsunlar, mənim nəvəmin adlanan kardeşleri. Öpürəm, minnətlərimi bilirəm, Allah civlərin dolu eləsin, qazaşlarım bol eləsin. İçində Elşan oğlum olmaqla, Şəhliyar oğlum, Rafiq oğlum, sağ olsunlar hamısı. Əsas elə səbəbkəri o göndərənlərdir də sizsiniz. Allah sizi umut yer eləsin, Allah balanızı, gözünüzü doğunca versin, ömrünüzü uzun eləsin. Kim ki mənim nəvəmin adım, çox sağ olsun. Dünənki o qardaşa da çox sağ ol deyirəm, oğlum. Allah balanını saxlasın, canını sağ eləsin, cibinini dolu eləsin, urdunu, qazancınızı bol eləsin. Allah bu qara buludu da üstünüzdən tezliklə götürsün. Amin. Amin. Qardaş demişkən, dünən qardaş sizə 1500 rubl paltar pulu göndərmiş. Nə aldınız? Getdim özümə bir don aldım, yaylıq aldım, şəpid aldım. Xəstədim, gəldim. Dedim, qoy o da mənlə inciyib küsməsin ki, nənəyə pul göndərdik, nənə pulu qoydu ya qırağa yeməyə verdi ya da. Getdim, büyünləri əynimə aldım. Allaha şükür, Allah canını da sağ eləsin. Varım, dindi evdə eşikdə çeyirirəm, giyinmişəm də, baxdım da, ürəyə açılsın. Getdim, əynimi başıma da aldım, dedim, qoy pis olmasın. Ramazan qardaşa bir salam yöylə. Sağ olsun. Ramazan idi, səhv etməmişsin. Ramazan qardaşa çox sağ ol deyirəm. Allah uzunu başına çöksün, cibini dolu eləsin, balaları incanı sağ eləsin. Çox sağ ol, Günel balamız. Vəziyyət necədir? Yaxşam, siz necəsiniz? Çox sağ olun. Çox sağ olun, Allah balanı saxlasın, Allah cibini dolu eləsin, Allah ruhunu başından töksün, çox sağ olun, Allah canı sağ eləsin, Allah ömrünü uzun eləsin. Sən ki mənə dəstək oldun, məni sevindirdin, biz ərzək göndərdin, Allah da səni sevindirsin, çox sağ olun. Əmi qeyd et ki, evin tikintisinə də yardım edəcəm. Çox sağ olun, Allah balanı saxlasın. Çox sağ olun, Emin qardaş, Allah köməyinizdə dursun, Allah minə vəzini versin. Kimlər ki mənim Günel balama dəstək olur, Allah minə vəzini versin, Allah sizlərə dəyməsin. Uzun ömür, can sağlığı arzu edirəm sizin hamınıza. Çox sağ olun, qardaşlar. Sağ olun, Allah razı olsun. Gözəl bala kim balasıdır? Pərvanənin balasıdır. Adı nədir gözəl bala? Əfsanə. Əfsanə xanım, çox gözəl adınız var. Hə, uşaqlar, çəkilişi yekunlaşdıran üçüncünü də aparan rayona. Dəyərli izləyicilər, biz Tərtər rayonunda olan çəkilişimizi yekunlaşdırırıq. İnşallah üçüncü çəkilişimiz Bərdə rayonunda olacaq. Yerdə qalan yardımlarımızı isə Bərdə rayon sakinlərinə çatdıracaq. Uca Allah, Emin qardaş, sizi daim uca eləsin. Siz çox dəyərli insansınız. Şəmkir cəmaatında artıq da o qədər deyiləsi sözlər var ki, yaxşı mənada. Qoy bu sözü mən yox. Elə bizim izləyicilərimiz ümumi Şəmkir oğulları haqqında yazsınlar. Bugünkü videonun başlığında mən istərdim ki, elə bizim izləyicilərimizdən bir gözəl bir insan orada yazsın, biz videomuza başlığı yazaq. Sadəcə olaraq mən yazacağım, yasaşın Şəmkir oğulları. Emin qardaş, var ol, əz qardaş. İnşallah, dəyərli izləyicilər, üçüncü çəkilişimizdə sizlərlə görüşəcəyik. Üçüncü çəkilişimizi də izləyin. İkinci çəkilişimizi əgər baxdınız, bax bu ana qədər baxıb like verməmişsə, elə bu anda like verin ki, biz də daha həvəslə, daha ruh yüksəkliyinə çəkilişlərimizi davam etdirək. Və sabahlarım Allah qismət etsə, niyyət eləmirik, söhbət edirik. Allah qismət eləsə, günə balamız, evimizin tikintisi başlayır. İnşallah, usta sabah üçün deyib, nə olar ki, qurban olmalıha.
Allah tək salamatçılıq versin. Əgər salamatçılıq, sağlıq olsa sabahlarım evimizin tikintisinə başlayacaq. İnşallah. İnşallah.